Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bağırova Aynırı. Əvvəlki dərslərimizdən öyrəndiniz ki, cisimdən linzaya qədər olan məsafə dəyişdikdə, linzadan xəyala qədər olan məsafə də dəyişir. Yəni, cisim məsafəsi dəyişdikdə, xəyal məsafəsi də dəyişir. Görəsən, bu dəyişmədə hansısa qanun uyğunluq varmı? Əlbəttə ki, var. Bu dərsdə biz bu qanun uyğunluğu öyrənəcəyik. Beləliklə, bugünkü dərsimiz nazik linza düsturu. Toplayıcı linza cisimlərin xəyalını qurur. Xəyalın necə alınması, cismin linzaya görə necə yerləşməsindən, yəni cismin linzadan olan məsafəsindən asılıdır. Toplayıcı linza cismin 5 halda həqiqi, 1 halda mövhumi xəyalını qurur. Səpici linza mövhumi fokusa malik olduğundan, cisim məsafəsindən asılı olmayaraq, bütün hallarda xəyal mövhumi kiçildilmiş və düzünə alınır. Xəyal cisimlə linzanın eyni tərəfində yerləşir. Əvvəlki dərsdən öyrəndiniz ki, məsələn, cisim linzanın iki qat fokusu ilə fokusu arasında olduqda, xəyal iki qat fokusun arxasında həqiqi böyüdülmüş və tərsinə alınır. AB cisim, A1-B1 xəyal, F linzanın fokus nöqtəsi, D cisim məsafəsi, kiçik F xəyal məsafəsi, kiçik H cismin hündürlüyü, böyük H xəyalın hündürlüyüdür. Cisim, xəyal və fokus məsafələrini bir-biri ilə əlaqələndirən ümumi qanuna uyğunluq linza düsturu ilə ifadə olunur. Bu düsturun çıxarılışına başlayaq. ABO və A1-B1-O üçbucaqlarının oxşarlığından böyük H bölünsün kiçik H bərabərdir kiçik F bölünsün kiçik D. Bir ifadəsini alırıq. COF və A1-B1-F üçbucaqlarının oxşarlığından isə böyük H bölünsün kiçik H bərabərdir kiçik F çıxılsın böyük F bölünsün böyük F. İki ifadəsini alırıq. 1 və 2 ifadələrini müqayisə etsək, kiçik F bölünsün kiçik D bərabərdir kiçik F çıxılsın böyük F bölünsün böyük F alınır. Buradan isə aşağıdakı ifadələr alınır. Axıncı ifadənin bütün hədlərini kiçik F, D və böyük F hasilinə böldükdə 1 bölünsün böyük F bərabərdir 1 bölünsün kiçik D üstəgəl 1 bölünsün kiçik F. 3 ifadəsi alınır. 3 ifadəsi toplayıcı nazik linza düsturudur. Toplayıcı linzada xəyal mövhumu alınarsa, 1 böl kiçik F həddinin qarşısında mənfi işarəsi yazılır. Nazik linza düsturunda böyük D bərabərdir 1 bölünsün F. 4 ifadəsi linzanın optik qüvvəsi adlanır. Linzanın optik qüvvəsi baş fokus məsafəsinin tərs qiymətinə bərabər kəmiyyətdir. Beynəlxalq sistemdə optik qüvvənin vahidi dioptriyadır. 1 dioptriya fokus məsafəsi 1 metr olan toplayıcı linzanın optik qüvvəsidir. Modulda D bərabərdir, 1 bölünsün modulda F bərabərdir, 1 bölünsün metr, o da bərabərdir 1 dioptriya. 4 ifadəsini 3-də nəzərə aldıqda toplayıcı nazik linza düsturu belə də yazıla bilər. Böyük D bərabərdir, 1 bölünsün kiçik D, üstəgəl 1 bölünsün kiçik F. 5 ifadəsi. Diqqət! Linzanın optik qüvvəsi olan D və fokus məsafəsi olan böyük F, cisim və xəyal məsafələrindən kiçik F və D-dən asılı deyil. Sferik linzanın əyrilik radiusları olan R1-R2, linza maddəsinin və onun yerləşdiyi mühitin sındırma əmsalı olan N-dən asılıdır. Toplayıcı linzanın fokus məsafəsi və optik qüvvəsi müsbətdir. Səpici linzanın fokus məsafəsi və optik qüvvəsi isə mənfidir. Səpici linzada baş fokus nöqtəsi və xəyal mövhumu olduğundan 1 böl böyük F və 1 böl kiçik F hədlərinin qarşısında mənfi işarəsi yazılır. Beləliklə, səpici linza düsturu mənfi 1 bölünsün F bərabərdir, 1 bölünsün D çıxılsın, 1 bölünsün kiçik F. 6 ifadəsi. Cismin linzada alınan xəyalının xətti ölçüsünü öz ölçüsü ilə müqayisə etmək üçün linzanın xətti böyütməsi adlanan kəmiyyətdən istifadə olunur. Linzanın xətti böyütməsi xəyalın xətti ölçüsünün cismin xətti ölçüsünə nisbətinə bərabər fiziki kəmiyyətdir. Linzanın xətti böyütməsi qamma hərfi ilə işarə edilir. Qamma bərabərdir, böyük H bölünsün kiçik H. 7 ifadəsi. Bir ifadəsindən görünür ki,
Gamma'nın düsturu gamma bərabərdir kiçik f bölünsün, kiçik d də, yəni 8 ifadəsi də ola bilər. Linzanın xətti böyütməsi xəyal məsafəsinin cisim məsafəsinə nisbətinə bərabər olan fiziki kəmiyyətdir. Xətti böyütmə vahidsiz kəmiyyətdir. Beləliklə, bu dərsdə biz fokus məsafəsi, cisim məsafəsi və xəyal məsafəsinə əlaqələndirən ümumi qanunluq linza düsturu ilə tanış olduq. Toplayıcı linza üçün bu düstur 1 böl böyük f bərabərdir, 1 bölünsün d, üstəgəl 1 bölünsün kiçik f. Səpici linza üçün isə mənfi 1 bölünsün f bərabərdir, 1 bölünsün d, çıxılsın 1 bölünsün kiçik f. Beləliklə, dərsimiz sona çatdı. Sağ olun.